Selamlar, bu videoda MHM Riyaziyyat Test Bank'e trigonometrik tenlihler bölmesi test 10'da olan sualları izah edeceğim. Test 10'da birinci sualla başlayalım. Birinci sualda verilip tangens x bölü 2 bölünsün. Kök altta sinus x bölü 2. Beraberdir. Kotangens x bölü 2 bölünsün. Kvadrat kökün altında kosinus. x/2. Hər tərəfi kvadratı yüksəldib çarpaz vursaq, alarıq tangens kvadrat x/2 vurulsun kosinus x/2 bərabərdir kotangens kvadrat x/2 vurulsun sinus x/2. Və tangens demək kvadrat x/2-ni açsa, olacaq sinus kvadrat x bölü 2'nin kosinus kvadrat x bölü 2 yani nisbəti vurulsun kosinus x bölü 2. Sonra beraberdir kosinus kvadrat x bölü 2'nin sinus kvadrat x bölü 2'ye nisbəti vurulsun sinus x bölü 2. Burada ixtisar gedənler var. cos x/2 ixtisar gedir, məxrəcdə qalır cos x/2. Digər tərəfdə də sin x/2 ixtisar gələcək və məxrəcdə qalır sin x/2. Yenidən çarpaz vursaq, bu dəfə də çarpaz vururuq. Alırıq ki sin sin kubu x/2 bərabərdir cos kubu x/2. Əgər kubları bərabərdirsə, özləri də bərabər olmalıdır. Yəni sinus x/2 bərabər olmalıdır kosinus x/2-yə. Hər tərəfi bölək kosinus x/2-yə. Bölə bərabər ə, burada bərabər olacaq sağ tərəfdə kosinus x/2-ni bölə özünə böləndə vahidə. Sol tərəfdə isə sinusun kosinusla nisbəti bizə nə verir? Tangens x/2 bərabərdir 1-ə. İndi x/2 bərabərdir pi bölək 4 üstəgəl pi k tangens 1-i alır 45-də 1 də 180 dərəcədən sonra 225-də. Əgər biz bunu bu nöqtələri pi bölək 4 üstəgəl pi k-dakı nöqtələri vahid radiuslu çəvrə üzərində qeyd etsək, aha qeyd edək. Bir çəvrə çəkirəm. pi bölək 4 dedik birinci rübə düşəcək. 1-ci rübdə, 1-ci rübdə təm bölənin üzərində yerləşir, qeyd etdim. Bu oldu pi bölək 4. Birdə 180 dərəcədən sonra 225 dərəcəni alır, o da yerləşəcək 3-cü rübdə. Ona da yazaq 4/5 pi. Və bu qeyd etdiyim 2 nöqtədəki qiymətləri hər 180 dərəcədən bir alır. Əlbəttə bu alınan alınanlar dən qiymətləri olur x bölək 2-nin Nəyə görə mən x/2-ni vurğuladım? Burda fikir verirsizsə məxrəcdə kvadrat kökün altında sinus x/2-nin kosinus x/2 var. Və biz bilirik ki, kvadrat kökün altı mütləq müsbət olmalıdır. Məxrəcdə olduğu üçün də deyirik ki, ə, kosinus big x/2 > 0-dır, yəni 0 ola bilməz. Həmçinin kvadrat kökün altında olduğu üçün də sinus x/2 də > 0 olmalıdır. İndi bunları nəzərə alsaq Hər ikisinin e, müsbət olduğu rüb ancaq birinci rübdür. Birinci rübdə yerləşən həll isə sadəcə olaraq pi bölək 4-dür. Oradan biz 4/5 pi-ni çıxarıb atmalıyıq. Çıxarsaq x bölünsün 2-ni bərabər eləməliyik pi bölək 4 üstəgə pi k-ya yox, 2 pi k-ya ki, həmin şərtlərdə ödənsin. Onda olacaq 2-yə də vuranda x = pi bölək 2 üstəgəl 4 pi k. Ə, yəni yekun da cavabımız məxrəcin 0-dan fərqli, eyni zamanda kvadrat kökün altının da müsbət olduğunu nəzərə alsaq, pi/2 + 4pi k. Cavab olur E variantı. Sonra keçək ikinci suala. İkinci sualda verilib ki 0 < x < pi olduqda cos(x) yazaq oları. İkinci sualda cos(6) və cos(2x), cos(3x) yazıldığı sırayla ədədi silsiləmə lägətirir. x-in ola biləcəyi müxtəlif qiymətlərin cəmini tapın. Əgər bu yazı yazılışdakı hədlər yazıldığı ardıcıllıqla ədədi silsiləmə gətirirsə, ədədi silsilənin xassəsinə görə cos(2x) 1-ci və 3-cü hədlərin Yəni kosinus x ilə kosinus 3x-in ədədi ortasına bərabər olmalıdır. İndi bu aldığımız tənliyi həll etməliyik. Kosinus 2x qalsın yerində. Kosinus 2x bərabərdir kosinus x + kosinus 3x-ə cəmin hasilə çevrilməsi düsturunu tətbiq edək. 2 kosinus x + 3x / 2 vurulsun kosinus x çıxılsın 3x bölünsün 2 məxrəcdə də yazırıq 2 axıracağı düzəldək aha Burda yazaq 2 bu 2 ilə bu 2 ixtisar gedəcək qalır kosinus 2x bərabər kosinus 2x vurulsun kosinus x mən x verirəm ancaq kosinus müsbət olduğu üçün atıram bir tərəfə yığıb kosinus 2x-i ortaq vuruq çıxarsam 1- kosinus x bərabərdir 0 alıram burada hər iki həddi 0-a bərabər götürürəm birinci kosinus 2x-i bərabər 0 götürürəm 2x bərabərdir pi/2 + pk x bərabər olacaq pi/4 + k-yə də böləndə pk/2 Bir həllimiz belədir. Yəni pi bölək 4 pi bölək 4 + pi k bölünsün 2. Onu da dərəcəyə çevirək, çünki verilmiş aralıqdakı həllərini tapmalıyıq. 45 + 90k yasaq, bu belə qalsın. Keçək digərinə. Orada da cos x = 1 yazırıq və x bərabər olacaq 2 pi k. Buna da deyək 360k. Digər həllimiz də Belədir. Aha. İndi burda 1-dən başlayırıq. 45 + 90k axtardığımız aralıq 0 180 dərəcə aralığıdır. k-ya qiymətlər verək. Elə 0-a verə bilərəm, mənfi verəndə mənfi olacaq. x = 45 + 90 * 0 alırıq 45 dərəcə. Bəli, həmin aralığa daxildir. k-ya 1 versək x = 45 + 90 * 1 Bu də fədalırıq 135 dərəcə, həmin aralığa daxildir. İki qiymətini verən kimi 180-dən böyük 225 alınacaq. Bu da uyğun deyil. Digərində də k-ya 0 verəcək. O biri həllimizdə 360 k-da və x-ə tapacağıq elə 0 dərəcə. 1 verəndə, -1 verəndə də daha kiçik və daha böyük qiymətlər alınır ki, həmin aralığa daxil olmur. Yəni yekunda həllimiz oldu 0, 45 və 135. İndi həmin həllərin cəmini hesablamalıyıq. 0 + 0 + 45 + 135 = 180 dərəcə. 180-i də pi ilə işarə edirik. Cavabımız o, ikinci sualda B variantı. Keçək 3-cü suala. 3-də nə verilib baxaq. 3-də verilib ki modulda sinus x çıxılsın modulda kosinus x bərabərdir 1-ə. Demək, burada biz necə eləyə bilərik? Modulda sinus x çıxılsın modulda kosinus x bərabərdir. Hər tərəfi kvadratə yüksəldib ala bilərik hər tərəfi kvadratı yüksəldib almaq olar. Əgər kvadrata yüksəltsək olacaq modulda sinus x-in kvadratı olur sinus kvadrat x sonra üstəgəl modul kosinus x-in kvadratı ilə kosinus kvadrat x deməkdir çıxılsın 2 modulda sinus x vurulsun kosinus x bərabərdir 1-ə Sinus kvadratının cosinus kvadratının cəmi 1 verir. Bu 1-lə bu 1 islah olacaq. Və qalır orada modulda sinus 2x bərabərdir 0-a. Sinus 2x bərabərdir 0-a. Burdan 2x bərabərdir pi k-ya, x də bərabərdir pi k bölünsün 2-yə. Burda k-ya qiymətlər verəcək. k-ya qiymət verə bilərik. Ha eləcə istəyir həllini pi ka/2-dir. Həllimiz pi ka/2. Bütün həllər də ödəyirmi? 0 versəm 0 versəm? Bəs bütün həllər ödəyirmi? Onu da yoxlamaq lazımdır təlləyin özündə. Çünki kvadratı yüksəltmişik. Bir çəvrə çəkək. Vahid radlyı çəvrə. Görək hansı qiymətləri verir bu. Çevrə üzərində həmin nöqtələri qeyd etdim. 0 verir nə versəm k-ya, alacam 0 dərəcə. 0 dərəcə. Sonra 1 versəm alıram 90 dərəcə. 90 dərəcə. 2 verdim, p eləyir 180 dərəcə, 3 verirəm 270 dərəcə, 4 də verəndə 360 dərəcə. Bu qeyd etdiyim 4 nöqtədəki həlləri ifadə edir p k/2. İndi birinci başlayaq 0 dərəcə iləcə 360-ın yerləşdiyi nöqtədə. 0 və 360 dərəcədə modul sinx 0-a bərabər olur. Modulda cosx isə nəyə bərabər olacaq? E, demək 1-ə. Amma 0-dan 1 çıxan da -1 eləyir, 1 eləmir. Yəni düz deyil. Demək 0-la 360 dərəcə ödəmədi. Biz kvadrata yüksəltdiyimiz üçün bəzi əhəllər bunu ödəmir. Sonra 90 dərəcəyə baxaq. 90 dərəcədə bəli sinx 1 olur, cosx isə 0 olur, ödəyir. 1-dən 0 çıxanda alınır. Demək 90 dərəcəni götürə bilərik. Onu götürdük. 180 dərəcədə sinus x verir 0, modulu da cosinus x-də özü -1 olsa da modulu 1 verir. 0-dan da 1 çıxanda -1 olacaq. Demək bu da ödəmir. Onu da çıxartdıq. 270 dərəcədə -1 olsa da modulu nə verəcək bizə? 1 verir. Yəni 1-dən də 0 çıxanda bəli ödəyir. Demək 270 dərəcədə ödədi. O, demək, yekunda biz həllimizi belə yazmalıyıq. Yekun həll. Yekun həll. Hansı qiymətlər? 1.90-dır, 1.270 kiçeyini götürəm pi bölək 2. Neçə dərəcədən bir həmin nöqtələri almalıdır? Hər 180 dərəcədən bir həmin nöqtələri ala bilər. Demək ki, bu olacaq pi k. Cavabımız da olar pi bölək 2 + pi k. Yəni E variantı. Burda bir bəri başdan biz belə də həll eləyə bilərdik. Modul sinus x-i 1 götürərdik modulunu. Modul kosinus x-i də 0 götürərdik. Çünki ancaq və ancaq o halda uyğun ola bilər. Modulda sinus x 1-dən e, demək ki, kiçik qiymət alsaydı fərqləri 1 verə bilməzdi. 1-dən böyük qiymət almır, ancaq 1 olarsa gərək modul sinus x 1, modulda kosinus x 0-a bərabər olsun ki, fərqləri vahidə bərabər olsun. Keçək 4-cü suala. 4-cü sual biraz daha fərqlidir, çünki 2-də kök altda 2 verib, o cəhətdən fərqlənir, fərqlənir yəni 3-cü sualdan 3 daha nisbətən sadə idi. Demək, tənlik belədir: modulda cos x - modulda modulda sinus x = 2-də kök altda 2. Tənliyini həll edin. Hər tərəfə kvadrat ata 100 salsək, olacaq cosinus kvadrat x üstəgəl sinus kvadrat x sonra çıxılsın 2 moduldə cosinus x sinus x bərabərdir 2-də kök altda 2-nin kvadratı olur 1/2. Cosinus kvadratı ilə sinus kvadratının cəmi 1-dir. 1 - moduldə sinus 2x bərabərdir 1/2-ə. Buradan yazmaq olar ki, sinus 2x modulda bərabər olacaq 1/2. İndi yenə hər tərəfi kvadratla yüksəldək. Olacaq sinus kvadrat 2x bərabər 1/4. -də Dərəcə azaltma düsturunu tətbiq edək. Çıxılsın, 4x, bölünsün, 1 - kosinus 4x / 2 = 1/4. 2 ilə 4-ü 2-yə bölsə 2 verir. Burdan da kosinus 4x bərabərdir 1/2 alırıq. Və Yaza bilərik ki 4x bərabərdir müsbət mənfi pi bölək 2-nin 1-i alır 60 də üstəgəl 2pk. Əgər bölsək hər tərəfi 4-ə x bərabər olacaq müsbət mənfi pi bölək 12 üstəgəl pk bölünsün 2. Dərəcəyə də çevirsək müsbət mənfi 15 üstəgəl 90k. Bunu belə qeyd edək. Bunu iki həlllə də yazmaq olar. Yəni yaza bilərik ki, x1 = 15 + 90k. Bir də x2 = -15 + 90k. Biz belə yazdıq, ancaq ə, bu nədən alındı? Al, verilən tənliyin kvadrata yüksəltməsi ilə həlli. Burada da bir ə, məqama fikir vermək lazımdır ki, kvadrata yüksəldəndə bu fərq bizə təq ki ə, müsbət. E, |cos x-in ola bilər ki, moduldə sinüs x-dən kiçik olduğu qiymətlər də həmin tənliyin çərçivəsində var. Kvadrata yüksəltdiyimiz üçün də müsbətə çevrilir və həmin halın içərinə daxil olur. Ancaq e, nəzərə almalıyıq ki, burada mütləq moduldə cos x moduldə sinüs x-dən necə olmalıdır? Kiçik olmalıdır. Demək, yaza bilərik ki, aşağıdan qeyd edək, moduldə cosinus x a böyük olmalıdır. Böyük olmalıdır. Modulda sinus x-in ki, nəticədə müsbət 2-də kök altda 2 ala bilək. Bu şərti nəzərimizdə saxlayırıq. Bunda yenə ə, hər tərəfi kvadrata yüksəltsək, cosinus kvadrat x çıxılsın, sinus kvadrat x də 0-dan gərək böyük olsun və alırıq ki, cosinus 2x müsbət olmalıdır. Cosinus 2x müsbətdir. Bərabərsizliyini həll edək. Yazacağıq burdan mənfi arc cosinus demek 0 üste gel 2 pk küçüktür 2x 2x bu da küçüktür ark kosinus 0 üste gel 2 pk alırız menfi pi böyle 2 üste gel 2 pk küçüktür 2x o da küçüktür pi böyle 2 pi böyle 2 üste gel 2 pk Hər tərəfə də 2-yə bölsək -π/4 ≤ πk < x o da < π/4 πk. İndi bunu biz vahid radiuslu çəvrə üzərində göstərək ki, hansı aralığı göstərir bizə. Bir çəvrə çəkirik. Biraz böyük çəkəcəm çünki üzərinə nöqtələr qeyd etməliyik. π/4 1-ci k-ya 0 qiymətini versək alırıq π/4. k-ya 0 qiymətini verdik, -π/4 bir də π/4. -pi/4-dən pi/4-ə. Və bunu dərəcə ilə də yaza bilərik. -45-dən +45-ə qədər olan aralıqdakı çevrə üzərindəki, həmin aralıqdakı bütün həllər. Bu mavi ilə işarələdiyim həllər həllər həmin bərabərsizliyin həllinə daxildir. Bir verən də alırıq 4/3-nü -də 4/5. Demək 1 də 4/3 pi-nə, yəni 135 dərəcə ilə yerləşməli 225-in arasındakı həllər. Həmin həllə daxildir. Aha. Bu aralıqdakı həllər, demək, kosinusun, e, kosinus 2x-in modulda kosinus 2x-in modulda, amma modulda kosinus 2x yox. Kosinus x-in hə, modulda kosinus x-in, modulda sinus x-dən böyük olduğu hallardır. Onu qeyd etdik. İndi qaydağ bizdəki həllərə. Biz nə almışıq? 15 + 90k və də -15 + 90k. 1-ci 15 + 90k-nın həllərini, nöqtələrini həmin çevrə üzərində qeyd edirəm. Ma qırmızı rənglə qeyd edəcəm. K-ya 0 qiymətini versəm 15 dərəcə alıram. 15 dərəcə həmin aralığa düşür, mavi rəngli hissəyə düşür. Demək ki, 15-i qeyd edə bilərik, daxildir. K-ya 1 qiymətini verəndə 90 + 15 105 dərəcə alacağıq. 105 dərəcə bu aralığa düşməli, demək 105 dərəcəni buradan çıxardacağıq. Sonra 2 qiymətini verdim. 180 + 15, 180 + 15 gələndə eləyəcək 200, yox, 195. 180 + 15 gərir 195. 195 dərəcədə həmin aralığa düşdü, bəli. Sonra 3 qiymətini verirəm 270, 270 üstlədə 15 gəldikə 285. 285 dərəcəində qeyd etdik, ancaq 285 dərəcə həmin aralığa düşmədi. Demək, burada sadəcə nə düşdü? 15 ilə 95. Onları birləşdirəndə görürəm ki, o 2 hal 180 dərəcə dövrədən alınan həllərdir. Demək, bir həllimiz olacaq. x = 15 + 180k. Bunu qeyd etdik, bu belə qalsın. İndi keçək mənfi ilə olana. Mənfi -15 + 90k yazmışdıq. İndi onu qeyd edək. Bunu da bu tərəfdə yazacam. -15 + 90k mənfi -15 + 90k İndi bunları qeyd edək, bunları da lap qara rənglə göstərək. Bir qiymətini verirəm, alıram -15, 0 qiymətini. Bir qiymətini verəndə 90-dan 15 çıxanda alacağam 75 dərəcə. 75 dərəcədə həmin aralığa düşmədi, onu çıxardaq oradan. Mavi rəngli hissəyə düşmür. Sonra 2 qiymətini verirəm ki, vuraq 90, 180, 180-dən də 15 çıxanda eləyəcək 165, 165 də burada olsun. 165. 165 də demək həmin aralığa düşdü, onu götürəcəm. Bir də verməliyəm 3 qiymətini, 3 qiymətini. 3 dəvəndə 270, 270-dən də 15 çıxanda 255 dərəcə eləyir. 255 dərəcədə mavi rəngli hissəyə düşmədi, onu götürməyəcəm. Sonra 4 qiymətini verəm 90 90-dan da çıxan 4 qiymətli 360 160 360-dan da 15 çıxanda 345 də oda -15-dən üst üstə düşür. Demək, burada da hansı qiymətləri ödədi? Əvvəlkində 15 ilə 195 idi, onu yazdıq. İndi ödədi -15-dən 165, ancaq digərləri ödəmədi. Onları da birləşdirəndə həmin nöqtələri görürəm ki, onlar arasındakı dövr də ilə 180 dərəcədir. -15-in üstə 180 gələndə 165 dərəcə alınır. Dövr 180-dir. Onlar da ümumi şəkildə həllə yaza bilərik. x = 15^ gəl, yenə 180k - 15^ -15^ 180k. -15^ 180k. Demək, iki həll almışıq. Biri 15^ 180k, biri də -15^ 180k. Hər ikisini biz e, yekunda belə yaza bilərik yekun həll. Aha. Olacaq x = müsbət -15 + 180k. Radyanla yazsaq müsbət mənfi, mənfi pi/12 + pi k cavabımızı axtaraq görək hansı bənddə var. 4-cü sualda D variantı tapmışıq. Son yekunda cavabımız D variantı oldu. Keçə indi 5-ci suala. 5də 5də verilib ki modulda cosinus x modulda cosinus x - modulda sinus x bərabərdir bir tənliyini həll edin. Biz buna oxşar sual həll etmişdik, bir ona qayıdım. Orda sinus x modul sinus x - modul cosinus x idi. Kvadratə yüksəltmə yolu ilə həll etmişdi. Ancaq bunu daha fərqli şəkildə həll edəcəm. Bu dəfə də belə eləyək. Dedik ki, əgər modul kosinus x-inə modul sinus x-inə fərqi 1dirsə, <coughs> bu o deməkdir ki, modul kosinus 1-dən böyük qiymət ala bilməyəcəyindən 1-ə bərabərdir. E, həmçinin modul sinus x də gərək 0 olsun ki, 1 - 0 = 1 bərabərliyini alaq. Onda yazmalıyıq, modulda kosinus x = 1-ə, modulda sinus x bərabərdir 0-a. Ancaq bu ikisinin yekunda nəyini tapacağıq? Əlbəttə ki, kəsişməsini. Yəni ortaq bir həll tapırıq ki, həmin həldə modul kosinus x 1, modul sinus x-ə 0 olsun. 1-ci tənliyi həll edirəm. Kvadrata yüksəltsəm, kosinus kvadrat x = 1-ə dərəcə azaltma tətbiq edirəm. 1 + kosinus x 2x bölünsün 2 bərabər 1-ə. Demək, kosinus 2x beraberdir 1'e. Buradan da 2x beraberdir. Pi e, demək, pi bölünsün. Ayıs 1 e alır. 1'i 2 pi k'da. 2 pi k'da. x de beraberdir. Pi k. Bir hällimiz budur. Sonra e, diğer hälli de modul sinus x'i 0'a beraber edelim. <laughs> Bu demektir ki sinus x 0 olur. x de beraberdir. Pi k. Elə aldığımız həllər üst üstə düşür. Ona görə kəsişmədə həllin özünü verəcək. Cavabımız olur 5-ci sualda B variantı. Sonra 6-cı suala baxaq. 6-da verilib ki kök altda 2 sinus x + kök altda sinus x - kök altda 2 = 0 tənliyinin 0 pi aralığındakı köklərinin cəmini tapın. Burda nəniyə bilərik? Kök altı sinus x-ə 1 t deyərik. Yazaq burda kök altı sinus x bərabərdir t-yə. Aha. Sonra sinus x olacaq onda t kvadratı yəni alınır kök altı 2t kvadrat + t - kök altı 2 = 0-a. Diskriminantı hesablaq. 1 kvadrat - 4 * kök altı 2 *- kök altı 2 = 1 üstdə 4 vurulsun 2, yəni 8 olacaq 9. Burdan T1 və 2 bərabərdir. T1 ilə 2 = -1 + -3 / 2 kök altında 2. Bir qiymətimiz olur -4 / hətta ixtisar da aparsaq -2 bölünsün kök62 həmin qiymət ola bilməz çünki kök6 sinus x kvadrat kök olduğu üçün mənfi qiymətə bərabər olmur. Digər qiymətdə 2 bölək 2 kök62, yəni 1 bölək kök62 olar. 1 bölək kök62 ancaq həmin qiymət ıı, ala bilər. Yəni sinus x modulu kök6 sinus x bərabərdir 1 bölək kök62 olsa, hər tərəfi kvadrata yüksəldirəm. Sinus kvadrat x bərabərdir 1/2 və burada da dərəcə Ə, sinus x = 1/2. kvadratı yüksəltdik, kvadrat kök 7. sinus x = 1/2 və x = olacaq -1 üstündə k pi/6 + pi k. Aha, pi/6 + pi k. Həlli almışıb. Baxaq görə nə deyirdi? 0-180 parçasındakı köklərinin cəmini. İndi qiymətlər verməli. K-ya qiymət verək. K=0 olsa, x= -1^0 30 dərəcə + 180 vur 0. Demək, bizə verəcək 30. Bu 0-a çevrilir. -1^0 da 1 deməkdir. K-ya 1 qiymətini versə, x = -1^1 30 + 180 * 1. Mənfi 30-la da 180-in cəmləyəndə 150 dərəcə alırıq. Biri 30 da, biri də 150 dərəcədir. İndi e, köklər cəmlini hesablayaq. 30 + 150 cavabımız olacaq 180. 180-i radianla ifadə etsək pi olur. 6-cı sualda cavab olacaq A variantı. Sonra növbəti suala keçək. 7. 7-də e, tənliyin həll edirik. Hər tərəfi kvadrata yüksəldə bilərik. Kvadrata yüksəlsək görəniləcək. Misalın özünü yazmıram. Misal burada görürük, yəni tənliyi. Tənliyi kvadrata yüksəlsək olacaq sinus x, demək, kvadratı yüksəldərik. Ta yüksəltək. Aha. Sinus x vurulsun kosinus kvadrat x bərabərdir kosinus x vurulsun sinus kvadrat x və bir tərəfə yığıram olacaq sinus x kosinus kvadrat x çıxılsın kosinus kvadrat x vurulsun sinus x bərabər 0 sonra sinus x-dən kosinus x hasilini ortaq vuruq kimi çıxartsan kosinus x çıxılsın alıram Mh, a, burada kosinus kvadrat deyil. Kosinus sinus kvadratdır. Düz köçürmədim. Burada kvadrat olmalıdır. Onda qalır cos x - sin x. Sinus x = 0-a. Sinus x cosinus x-in əvəzinə 1/2 sinus 2x yazırıq. Sonra cosinus x - sinus x qalacaq. Sinus 2x-i bərabər 0 götürsək, 2x = pk-ya x də bərabərdir pk/2 alıram. İndi bu belə qalsın, pk/2 belə qalsın. Keçək o birinə. O biri nədir? Kosinus x bərabər olmalıdır sinus x-i. Əgər fərqi 0-dırsa, hər tərəfi də bölərik kosinus x-ə bir bərabərdir tanges x alırıq. Tanges x bərabər 1 tənliyinin də həlli x bərabər pi bölək 4 istəgən pi k-dır. Bu həlli də qeyd edək. Lakin bir məsələ var ki, burada modul sinus x-lə a, modul yox, kök altında kvadrat kökün altında sinus x və kvadrat kökün altında kosinus x olduğu üçün mütləq kosinus x-də, sinus x-də böyük bərabər 0 şərti ödənməlidir. Vahid radiuslu çevrə çəkib aldığımız həlllər üçün e, yoxlamalıyıq görəsən bu şərtlər ödəniləcəkmi? Həmin çevrəni burada çəkək. İndi nöqtələri qeyd edək. Başlayaq birinci PK/2-dən. 0 verirəm, 0. 1 verirəm, pi/2. 2 verirəm, pi. 3 verirəm. 2də 3π, 4 verirəm 2π. Mavi rənglə qeyd etdiyim bu 4 nöqtədəki həllər π/2-ni göstərir. Bu nöqtələrdən 0 0-da, 0-ın yerləşdiyi, 2π-nin yerləşdiyi nöqtələrdə sinus 0-a çevrilir, kosinus da müsbətdir. Yəni həmin 2 nöqtəni, həmin nöqtəni götürə bilərik. 0 2π-nin yerləşdiyi nöqtə olar. π/2-də də sinus müsbət 1-dir, kosinus müsbətdir. Ə, yəni 0-dır, kosinus 0-dır, sinusda müsbət 1-dir. Həmin nöqtədə uyğunluq şərtləri ödəyir. Ancaq pi-də kosinus mənfi olur. Ona görə biz onu götürə bilmərik. 2/3-də də sinus mənfi 1 olur. Həmin nöqtəni də götürə bilmirik. Burada sadəcə qaldı pi/2 və 0, 2pi. O nöqtələr arasında da vahid bir dövr yoxdur. Yəni 0-dan 90 arasında 90 dərəcədir. 90-dan 360 arasında 270 dərəcədir. Vahid bir dövr olmadığı üçün ayrı-ayrı ki nöqtə şəklində göstərək. Demək, x bərabərdir. 0-ı göstərmək üçün yazmalıyıq 2πk, eləcə də 360-ı. 90-ı göstərmək üçün də π/2 + π/2 = 2πk. Aha. Hər birini ayrı-ayrı göstərdik. Bu həllər belə qalacaq. Keçək indi x2-yə. π/4 + πk-ya. Pi bölək 4 yerləşir birinci rübdə. Və üstünə pi gələndə bir qiymət də verir 180 dərəcədən sonra alınır. 4/5 pi. 4/5 pi də yerləşir üçüncü rübdə. Hər 180 dərəcədən bir bu iki nöqtəni göstərir. Ancaq burada 4/5 üçüncü rübdə yerləşir. Üçüncü rübdə kosinus da sinus da mənfidir. Bu o deməkdir ki, burdan sadəcə pi bölək 4-ü götürmək istəyirik. Demək yekunda həll olaraq yazmalıyıq pi bölək 4 + Hər 360 dərəcədən bir pi bölək 4-ə alması üçün də 2πK yazmalıyıq bura. Deməli, həllərimiz belə oldu. 2πK 2πK sonra π/2 + 2πK, π/4 + 2πK. 7-də cavabımız olacaq D variantı. Sonra keçək 8-ə. Tənliyin müsbət kökünü tapın. Verilibdir sinus arctangens x çıxılsın 2 bölünsün 4 Beraberdir 0 tam 6. Burada biz birinci növbədə e, yaza bilərik ki arc tangens arc tangens bax ki buna lap belə olmasın. Buna bak, buna alfa deyək. Biraz yazacağım olsun. Alfa deyək. E, Arktangens x çıxaq 2 bölünsün 4 bir alfa dedim. Belə çıxır ki sinus alfa bərabərdir 0.6-ya. Arktangens x - 2 bölünsün 4-dəm yaza bilərəm ki, tangens alfa bərabərdir tangens alfa bərabərdir x - 2 bölünsün 4-ə. İndi əgər sinusun qiyməti məlumdursa, biz tangensin qiymətini tapa bilərik. Bunu necə tapa bilərik? Birinci kosinusu taparam. 1 çıxılsın sinus kvadrat alfa kökün altında. Kosinus alfa nı bizə verəcək. Kök altında 1 - 0.6 kvadratı 0.8 alınır. Tangens alfa tapmaq üçün də sinusu kosinusa bölərəm. Sinus alfa nın kosinus alfa yan nisbəti, yəni 0.6 bölünsün 0.8 4/3 verir. Bu deməkdir ki, x - 2 bölünsün 4-ün cavabı tangens alfa bərabərdirsə, elə onun qiyməti 4/3-dür. Bərabər 4/3 yazıb tənliyi həll etməliyik. Bərabər 4/3, 4-lər gedəcək, x = 5 cavabımız olur. 8-də C variantı. 9-a baxaq. Tənliyi həll edin. Modulda tangens 2x = 1 bölünsün kök altında 3. Burada ola bilər ki, kvadrata yüksəltsək, yəni ayrı-ayrı ayrı yazmıram, kvadrata yüksəltmək daha rahatdır. Tangens kvadrat 2x bərabər ayrı-ayrı ayrı yazanda bir dəfə yazsam müsbət kök altında 3/1, bir, bir dəfə mənfi kök altında 3/1, bir, onları birləşdirməli oluram. Lap belə yazsaq daha rahatdır. Tangens kvadrat 2x bərabər 1/3. 1/3. Sonra A, tanqes kvadrat 2x üçün dərəcə azaltma düsturunu tətbiq edirəm. 1 - kosinus 4x bölünsün 1 + kosinus 4x = 1/3. Çarpaz vururam. 3 - 3 kosinus 4x = 1 + kosinus 4x. Burdan alıram 4 kosinus 4x = 2-yə və kosinus 4x = 1/2-ə. 4x də bərabər olacaq. Yəni demək a pourtant yaza bilərik kitəbirə bərabərdirsə e, müsbət 60 dərəcə də alır da müsbət mənfi pi bölək 3 + 2 pi k hər tərəfi də 4-ə bölsək x = müsbət mənfi pi bölək 12 + pk bölünsün 2 baxaq cavabımıza 9-da b variantında var cavabımız biz almışıq müsbət mənfi pi bölək 12 + pk bölünsün 2 10-cu suala baxaq. Onda demək nə verilib 10-cu sualda? Modulda sinüs x modulda sinüs x vurulsun kök altında kosinus x bərabərdir modulda kosinus x vurulsun kök altında sin(x) hər tərəfə kvadrata yüksəltsək sin(x)2 * cos(x) = cos(x) * sin(x)2 bir tərəfə yığıb ortaq vuruq çıxardırıb sin(x)2 cos(x) - cos(x) burada cos(x)2 sin(x) bunu düzəldim demək cos(x)2 cos(x)2 x sin(x) aha ə kökdə olduğu üçün sinus x özü qalır, amma kosinus modulları kvadratı yüksəldirik, kosinus kvadratı olur. İndi sinus x kosinus x hasilini ortaq vuruq çıxardaq. Qalacaq burada sinus x - kosinus x bərabərdir 0-a. Yazmaq olar 1/2 sinus 2x vurulsun sinus x - kosinus x bərabər 0-a. Sinus 2x-i 0-a bərabər götürərik. Sinus 2x beraber 0'a 2x beraber pi k'ya x de beraberdir pi k bölünsün 2'ye. Sonra sinus x çıkılsın kosinus x beraber 0'a sinus x beraberdir kosinus x'e her tarafı bölerek kosinus x'e ve kosinus x'i kosinus x'e bölüren 1 verir. Sinus'un da kosinus'a nispeti tangestir tangest x beraber 1 x de beraber pi bölü 4 işte gel pi k. İndi aldığımız bu həlləri vahid radiuslu çəvrə üzərində yenə qeyd etməliyik. Bir çəvrə çəkirik yenə. Çünki burada əsas şərtlərimiz onlardan ibarətdir ki, kök altda kvadrat kökün altında modulda kvadrat kökün altında cos(x) və kvadrat kökün altında sin(x) var. Hər ikisi üçün mütləq cos(x) də 0-dan böyük bərabər olmalıdır. sin(x) də böyük bərabər 0 olmalıdır. Əgər mənfi olduqları hansısa bir qiymətlər varsa, o qiymətləri biz mütləq ə çıxartmalıyıq həldən və yekunda nə qalacaqsa həmin həlləri götürməli. Bir-bir qeyd edəcəm. 1-ci başlayıram pi/2-dən. 0 verdim, alıram 0 dərəcə. 1 verirəm, alıram pi/2. Sonra 2 verirəm, alıram pi. 3 verəndə alıram 2/3 pi, 2 də verən, verəndə 4 də verəndə 2 pi alıram. Bu nöqtələrdən ə, demək, 0-da ə kosinus 1-di, sinusda 0-dır. Yəni ödəyir. Bunu götürə bilərik. Sonra pi/2 90 dərəcədə sinus ə, 1-di, kosinusda 0-dır. Bu da ödəyir həmin şərti. Demək, bunu da götürə bilərik. Aha, bu ikisini götürdük. Bəs ə, pi-də, pi-də kosinus mənfi olur, olur deyə götürə bilmərik. 2/3 pi-də də sinus mənfi olur deyə götürə bilmərik bu iki nöqtədə bu iki nöqtəni biz e, yaza bilərik ayrı-ayrı çünki onlar arasında yenə e, demək vahid bucaq yoxdur dövr üçün 0-dan 90-a 90 dərəcə dəyişir, 90-dan 360-a 270 dərəcə. Onda ayrı-ayrı -ayr yazsaq 0 üçün yazmalıyıq 2πk. Bu 0 və k pinin yerləşdiyi nöqtəni göstərir. π/2 üçün də yazmalıyıq π/2 + 2πk. Bu da pi/2-nin yerləşdiyi nöqtədəki həlləri göstərir. İndi keçək pi/4 + pi k-ya. K-ya 0 verirəm, pi/4 yerləşəcək birinci rübün təmələnin üzərində. pi/4-ü qeyd etdik. Bir də 180 dərəcə dövrdən sonra alır 4/5 pi-ni. K-ya 1 versək ala bilərik. 4/5 pi. Ancaq 4/5 pi yerləşir hansı rübdə? Üçüncü rübdə. Üçüncü rübdə də sinusda, kosinusda mənfi olduğu üçün o nöqtəni götürə bilmərik. Demək, onu çıxartmalıyıq. Ancaq pi bölək 4-ü ala bilər, çünki pi bölək 4 hansı rübdə yerləşir? 1-ci rübdə. 1-ci rübdə yerləşdiyindən sinusda, kosinusda pi bölək 4-də müsbət qiymət alır. İndi pi bölək 4-ü də yazırıq hər kimi x bərabər sadəcə pi bölək 4-dəki e, yəni pi bölək 4-ün yerləşdiyi nöqtədəki həlləri almaq üçün pi bölək 4 + 2pi yazmışam. Yekun həllərimiz belədir, 3 dənə həldir. İndi bunları cavab variantında axtararaq Variantda pi bölü 2 üstü de gel 2 pi k. Sonra pi bölü 4 üstü gel 2 pi k 2 pi k. Variant olacaq 10. sualda D variantı. Birinci suala baxaq. 11'de verilib 1 kosinus 4x bölünsün 2 sinus kvadrat 2'de 9 pi çıxılsın 2x. Çıxaq. cosinus kvadrat x bərabər sinus kvadrat x üstdə 2 2də 9 p-ni 9 p-ni 2-yə bölməklə yaza bilərik 4 tam 1/2 p e, bu o deməkdir 4 p üstdə p/2 sinusun dövrü 2p-dir sinus kvadrat x-in də dövrü əlbəttə ki pdir. Ona görə 4 pi-ni biz rahatlıqla ata bilərik. Onda qalacaq məxrəcdə 2 sinus kvadrat 2d 9 pi-nin əvəzinə yazırıq pi/2 - 2x. 90 dərəcə olduğu üçün adını dəyişəcək və olacaq 2 kosinus kvadrat 2x. İşarəsinə də əhəmiyyət yoxdur, çünki kvadrat var orada. Dərəcə azaltma tətbiq etsək olur 1 üstəgəl kosinus 4x bölünsün 2 kosinus kvadrat 2x-in əvəzinə 2-yə də vuranda qarşıdakı 2 vurğuna vuranda alınır 1 üstəgəl kosinus 4x. İndi bu aldığımız 1 üstəgəl kosinus 4x-i məxrəcdə yerinə qoyuruq. 1 - kosinus 4x bölünsün 1 üstəgəl kosinus 4x - x lap bərabər yazaq. Sinus kvadrat x qalsın yerində cosinus kvadrat x-i keçirdiksı ağ tərəfə, üstə gəl cosinus kvadrat x + 2. Sinus kvadratına da cosinus kvadratının cəmi 1-dir. 1 üstə 2 gəldi, 3 alındı. Bir biz almışıq 1 - cosinus 4x / 1 + cosinus 4x = 3-ə. İndi bu tənliyi həll edək. 1 - cosinus 4x qalacaq. 3-ü vurmalıyıq məxrəcə. 3 * 3 cosinus 4x. Burdan 4 cosinus 4x = -2-yə və alırıq ki cosinus 4x bərabər -1/2. 4x, e, 4x bərabər müsbət mənfi - olduğu üçün pi-dən çıxırıq kosinusdu pi bölünsün 3 60 dərəcə də alır. + 2pk 4x bərabər müsbət mənfi 3də 2pi + 2pk. Hər tərəfi 4-ə bölsək x bərabər müsbət mənfi pi bölünsün 2'nin ixtisar gedir. 6 üstü gəl. Pi k bölünsün. 2. Cevabımız. Baxaq göre hansı variant da var. Variant olacaq. Müsbət mənfi pi bölü 6 üstü gəl. Pi k bölü 2. C variantı. Keçək 12. 12 de verilib ki, 1 çıxılsın. Kosinus 4x bölünsün. 1 üstü gəl. Kosinus 2x üstü gəl. 2 sinus 2x = 2/ bölünsün, kök altı 2 - 1. Surətdə 1 - kosinus 4x-də dərəcə azaltma düsturuna görə bilirik ki, sinus kvadrat 2x 1 - kosinus 4x/2 verir. Və burdan 1 - kosinus 4x-i biz yaza bilərik 2 sinus kvadrat 2x, 2-ni vurduq sinus kvadrat 2x-ə. Aha, belə yazdık, bu surətdə yazılacaq olandır. İndi keçək məxrəcə. Məxrəcdə də bilirik ki, kosinus kvadrat x dərəcə azaltma düsturuna görə 1 + kosinus 2x toylunsu 2 verir. Burda da 2 nin kosinus kvadrat x-ə vursaq, 1 + kosinus 2x-in əvəzinə də 2 kosinus kvadrat x yazılmalıdır. Sonra keçək indi digər tərəfə. Demək, yazdıq 2 sinus kvadrat 2x bölünsün 2 kosinus kvadrat x üstəgəl 2 sinus 2x bərabərdir 2 bölünsün kök altda 2 çıxıq 1 onu da qoşmasına vuraq kök altda 2 üstəgəl 1-ə surət və məxrəci məxrəcdə olacaq 2 çıxılsın 1, yəni 1. Yəni alırıq 2 vursun kök altda 2 üstəgəl 1. Sonra e, sinus kvadrat 2x-i açarıq ə kiqad arqument düsturu ilə ikilər burada ixtisar gedər. kvadrat olduğu üçün də 4 4 sinus kvadrat x kosinus kvadrat x olaraq açılır. Məqamcıda da kosinus kvadrat x var. Kosinus kvadratına kosinus kvadrat ixtisar gedər. 2 sinus 2x bərabərdir. Demək, 2 kök altı 2 bu birisi ilə burdan Hı -hı. bərabərdir 2 vurulsun kök altda 2 üstəgəl 1. Sonra baxaq görə burda nə edə bilərik? Yenə dərəcə azaltma tətbiq edərik. Hər tərəfi birinci növbədə 2-yə bölək, 2-lər getsin, 2 qalır. 2 sinus kvadrat x-in dəvəzinə də yaza bilərik 1 - kosinus 2x. Çünki sinus kvadrat x 1 - cosinus 2x bölünsün 2 idisə, 2 sinüs kvadrat x də 1 - cosinus 2x-dir. Üstə gəl sinüs sinüs 2x bərabər kök altda 2 + 1. Hər tərəfdən 1 çıxa olacaq sinüs 2x - cosinus 2x bərabərdir kök altda 2-yə. İndi burda nə edə bilərik? Burda da demək hər tərəfi kök altı 2-yə bölərik 1 bölünsün kök altı 2 sinus 2x xılsın 1 bölünsün kök altı 2 kosinus 2x bərabərdir 1-ə 1 Bir bölünsün kök altı 2-lərin əvəzinə də ya kosinus 45 yazarıq ya da sinus 45. İndi hansı bizim üçün rahat olsa, mən ta ki burada kosinus 45 yazmaq istəyirəm, digərinə də sinus 45 yazacam. Nə alıram? kosinus 45 sinus 2x çıxılsın sinus 45 cosinus 2x. Bu da bizə nəyi verəcək? Toplama düsturlarından iki bucağın fərqinin sinusunun açılışı. Yəni olmalıdır sinus 2x - 45. Bucaqlardan biri 2x, digəri də 45-dir. Bərabər 1-ə. 2x çıxılsın 45 dərəcəni pi ilə yazaq, pi/4 bərabərdir. Bir hardalırdı 90-da. 2pi-ka, yəni 360 dərəcədən bir 2x bərabərdir 4/3p demək 4/3p verir 2-yə vururam. 4/3p / 2p k. Hər tərəfi 2-yə bölürəm. Olacaq x = 8/3p / pk. 8/3p / pk cavabımız olacaq. Baxaq. E variantı 12-ci sualda. Sonra 13-ə baxaq. Ən üstdə verilib ki, mötərzədə 2 cosinus 2x üstdə gəl 1 vurulsun. cosinus 5x xılsın 1. A, bir də orada sağ tərəfdə cosinus 5x var, onu keçirdəcəm sol tərəfə olacaq. tanka çıxaq cosinus 2x deyək. çıxaq cosinus 5x, 5x üstdə gəl 1 bərabər 0-a. Burdan 2 cosinus 2x üstdə gəl 1 qalır cosinus 5x - 1də qalsın. Mənfini qarşıya çıxartsam, cosinus 5x - 1 alıram. Və görürəm ki, azalananda da, çıxılanda da cosinus 5x - b vuruqları iştirak edir. Onu ortaq vuruq çıxardıram. Cosinus 5x - 1 ortaq vuruq çıxartdıq. 2 cosinus 2x üstəgəl 1 - 1 = 0. Burada 1-lər islah olacaq və sadəcə qalır belə. Cosinus 2x vurulsun cosinus Kosinus bu 5x mötərizədə düz yazmamışam. Mötərzə kosinusdan əvvəldir. 5x-lə kosinus arasında mötərzə yoxdur orada. Kosinus 5x-dən əvvəl mötərzədədir. Vurulsun kosinus 5x -sın 1 = 0. Hər birini sıfıra bərabər götürəcək. Kosinus 2x = 0-a, kosinus 5x = 1-ə. A, burdan 2x = 0-a pi bölü 2 90 ve pi k'dan bir beraber olur. X beraber pi bölü 4 üstü gel. Pi k bölünsün 2. 5x beraberdir. Pi 2 pi k ile 2 pi k sıfırda alır. 360 dereceden bir. X de beraberdir. 2 pi k bölünsün 5. 2 dene hale tapmışıq. Pi bölü 4 üstü gel. Pi k bölü 2. Bir de 2 pi k bölünsün 5. İndi bizə lazımdı 0 pi parçasında neçə həlli var onu araşdırmaq. Yaxşı olar ki, bucağa çevirə, yəni dərəcə ölçüsü dərəcə ilə olsun. Bucağın dərəcə ölçüsünə çevirək, radianla qalmasın. 45 dərəcə üstəyə gəl 90k. bərabərdir 360-ı 5-ə bölməliyik. O da 72k. 72k. Aha. Ə birinci dən başlayaq. 45 də + 90k-dan k-ya qiymətlər veririk. k = 0 isə x = 45 dərəcə. k = 1 isə x = olacaq 45-nə 90-ı cəmləsək 135 dərəcə. Demək, birinci almışıq 45, birinci aldıq 135. 45 də 135 də həmin parçaya daxildir. Ona görə həmin parçaya daxil olan kökdür. Ə digərinə keçək. O 72k-ya. 72k-da da k-ya qiymət verə bilərik. Birinci növbədə 0. k bərabər 0 isə soldan yazaq. k bərabər 0 isə A, x bərabər olacaq 0 dərəcə. k bərabər 1 olsa x bərabər 72 dərəcə. k bərabər 2 olsa x bərabər 144 dərəcə. 3-də verəndə ödəməz. Burada da 0 almışıq. 0 Sonra ə, 72 və 144. Sinüs istəyir 5 dənə. 5 dənə həmin parçaya daxil olan kökü var. Cavab olacaq D variantı. 14. Tənliyi həll edin. Tənliyin özünü yazaq. 14-də belə verilib sinus kvadrat x üstəgəl kök altda 2 - 1 sinus x - kök altda 2 = 0. Burda biz sinus kvadrat x-i saxlasaq kök altda 2 sinus kvadrat x-nə kök altda 2 - 1-i gərey açım + kök altda 2 sinus x yazım. Sonra çıxaq sinus x sinus x-i mötərizənin içərisinə vuruq açdım çıxaq kök altda 2. Sonra sinus kvadrat x-nə sinus x-i əmsalları kök altda 2 olan kök altda 2 sinus x-nə də kök altda 2-ni bir qruplaşdıracam və ortaq vuruq varsa onlardan ortaq vuruq çıxardacam. Bərabər 0. Sinus kvadrat x və sinus x-dən sinus x-i ortaq vuruq çıxarda bilərik. Qalacaq orada sinus x - 1. Üstə gəl kök altda 2 sinus x - kök altda 2-dən də kök altda 2 çıxacaq. Qalır orada sinus x - 1 = 0. Burada da görürəm ki, sinus x - 1 hər ikisini də iştirak eləyir. Onu ortaq vuruq olaraq qarşıya çıxardıram. Verilsin sinus x + kök altında 2 = 0. Hər birini 0-a bərabər götürürük. Sinus x = 1-ə, sinus x = -köklü 2-yə. Sinus x-in qiymətlər parçası -1-1 parçasıdır, ancaq -köklü 2 həmin parçaya daxil olmadığından sinus x -köklü 2-yə bərabər ola bilməz. Sinus x = 1-in də həlli belə olacaq. x = π/2 + 2 pi k. Baxaq ne nə istəyirdi. Burada sadəcə olaraq həlli lazımdır. Elə cavabımız pi bölü e gel. 2 üstə ki pi k. Yəni 14 olur a variantı. 15-ci suala baxaq. 15-də bizə verilibdir. Kotangens. 15-də verilib. Kotangens. 3x vurulsun. Tangens x beraberdir Mənfi 1-ə. Burada kotangensi de, tangensi de demek sinüs ve kosinüsle ifade etmeli. Kotangesi 3x'in evresine yazarak kosinüs 3x bölünsün, Sinus 3x vurulsun. Tangensi x'in evresine yazacak Sinus x bölünsün, kosinüs x beraber mevfi bire. Ve kosinus kosinüs 3x ile sinus sinüs x'e Eləcə də sinus 3x ile kosinus x-ə e. hasilin cəmə çevrilmesi düsturunu tətbiq edəcəyik. Məlumdur ki, sinus alfa Iı, vurulsun sinus alfa vurulsun kosinus beta. Burda artıq qeydimizi xatırlayaq, qeyd. İstura necə idi? Sonra tətbiq edərik. Sinus alfa vurulsun kosinus alfa bərabər 2d1 sinus alfa - beta sonra + sinus alfa + beta. Burda fikir verək. Iı, sinusda arqument nədirsə, sinusda arqument nədirsə, A, kosinusda beta yazmalıyam. Aha burada beta yaza. E, demək, sinusda arqument nədirsə, həmin arqumentdən digər bucaq çıxılacaq e, sağ tərəfdə çıxmada alfa - beta mütləq yazmalıyıq. Ona fikir verək. Yəni sinusda tək funksiya olduğu üçün alfa - beta ilə beta - alfa bir-birindən fərqli olur. Yəni arqument olaraq nəticədə fərqli cavablar verir bizdə qiymət də. E, i̇ndi baxaq bura. Burada demək e, fikir verisə, cosinus 3x vurulsun sinus x-i Orda biz nə yazmalıyıq? 2/1 sinus. Dedi ki, sinusun arqumentindən çıxacaq. Yəni x-dən 3x-i çıxmalıyıq. üstəgəl sinus x üstəgəl 3x. Mövtezəni bağladıq. Məxrəcdə də 2/1. Burda amma elə sinus 3x olduğu üçün 3x-dən x-i çıxırıq. üstəgəl sinus 3x üstəgəl x. Bərabərdir 2/1-lər bir-birindən -1. 2də bir. birlər bir-birindən ixtisar gedəcək. Qalır orada sinus -2x-i onun mənfi qarşıya keçirsək, mənfi -sinus 2x yaza bilərik. Tək funksiya olduğu üçün mənfini qabağa veririk. sinus 4x bölünsün sinus 2x və üstə gəl sinus 4x. Sonra bərabər -1. -1-i məxrəcə vursam yaza bilərəm. Mənfi -sinus 2x üstəgəl üstəgəl sinus 4x bölünsün sinus 2x üstəgəl sinus 4x a ah, vurmalı idim. Təkrar köçürtmüşəm. Bərabərdir elə qabağına yazırıq -sinus 2x - sinus 4x. Sonra Buradan e, -sin(2x)lər islah olur. sin(4x)ləri bir tərəfə yığsaq 2sin(4x) = 0-a sin(4x) = 0-a 4x = πk-ya x də bərabərdir πk/4 alarıq. Aha. Baxaq görək 15-də variantımıza. 15-də variantımız var πk/4. Sadəcə biz burdan ə kotangez funksiyası olduğu üçün mütləq fikir verməliyik ki ola bilər ki hansı qiymətlərdə bu bərabərlik doğru olmasın. İndi onu yoxlamalıyıq. 1-ci baxaq. Görə π/4 bizə hansı qiymətləri verəcək? Bir ə, çevrə çəkirəm, vahid radiuslu çevrə. Çevrə üzərində PK/4 uyğun bütün nöqtələri qeyd edirəm. 0 versəm 0 alacam. E, sonra 1 versəm pi/4 alıram. E, sonra versem, pi 2 versəm pi/2 alıram. Versem, 3 versəm 4/3 pi alıram. 4 verəndə pi alınır. 5 verəndə 4/5 pi 6 verəndə 2/3 pi alınacaq, ixtisar olur. 7 də verəndə 4/7 pi olacaq. Burda da baxın indi bizə misal necə idi, onu da bir fikir verək. Kotangens 3x tangens x. 1-ci 90-dan 270-ə də baxan kimi siləcəm burdan. Çünki tangens x 90-la 270 dərəcədə təyin olunmamışdır. Kotangens 3x üçündə sıfırları, bir də bu sıfırın yanında həmişə biz 2 pi-ni də qeyd etməliyik. 8 verəndə 2 pi alınır orda pi/4 də. Ancaq mən 0dırıb 2 pi də pi-ni çıxıram. Çünki 3ə vuranda alınır 3 pi, 0, 6 pi. Həmin bucaqlarda da qotangex funksiyası yenə təyin olunmamışdı. Deməli 90-da 170-də tangens 0 2 pi, pi-də də istər 3ə vurum, istər vurmayım, yenə də həmin nöqtələrdə yerləşən qiymətlərdə kotangens 3x funksiyası təyin olunmuyor. Məs o səbəbdən bizdə qalacaq burada pi bölək 4, 4 də 3 pi, 4 də 5 pi və 4 də 7 pi. Aha. Bəs bunları necə ə, yaza bilərik hal şəklində? Görürəm ki, bunlar bir-birindən 90 dərəcə fərqlənir. Yəni hər 90 dərəcədən bir pi bölək 4 də başlayır, hər 90 dərəcədən bir alınan qiymətlər bu tənliyin həlli olur. Onda belə yazmalıyıq yekun həlli Yekunda x = p/4 + 90 necə yazırıq p/2 * k. Yəni pk/2. Cavabımız olacaq 15-ci sualda E variantı. Sonra 16-cı suala keçək. 16-da verilib ki, k parametrin hansı qiymətində verilmiş tənliyin 0-2p parçasında 20 dənə kökü var. Gəlin tənliyi bir özümüz yazaq, görək bu tənlik necədir. Tənliy belə verilibdi. 16. Sinus kvadrat k - 1x = 5/2. Kvadrat olanda dərəcə azaltma düsturu tətbiq edirdik. Dərəcəni azaldsaq 1 - kosinus 2-yə vururam. 2k - 2x bölünsün 2 = 5/2-yə. Burdan demək alırıq belə yaza bilərik də, -də 1/2 lap hər tərəfi vuraq çarpaz vuraq həll eləyək 5 çıxılsın 5 kosinus 2k - 2x = 4- -də. 5 kosinus 2k - 2 = 4-5 çıxsaq mənfi -1 qabaqda da bir mənfi var onlar da bir-birindən gedəcək və x-i də yazaq cosinus 2k - 2x = 1/5. Aha. Buradan biz yazacağıq ki 2k 2k - 2x = müsbət mənfi cosinus x = a tənliyinin həlli arc cosinus 1/5 + 2πk. Aha. Sonra İndi burdan x-i tapmaq üçün nə edirik? x bərabərdir. Bir dəfə müsbətindən yazıram. Müsbət arc kosinus 1/5-i bölürəm 2k-a. Üstünə gəlirəm 2π. k-nı. A burda 2πk yazdım. Əvvəlki k-nən eyni olur. Gəlin bunun fərqli hərf yazaq. n yazaq ki o dövrün k-sınınla bizə tənlikdə verilən k parametri üst üstə düşməsin. Onda çaşacağıq. 2n yazaq. Sonra başqa harda düzəldək. Hmm, bir də aşağıda, hə, aşağıda düzəltdim kin. Bölünsün 2k - 2. X1 həlli. X2 də bərabərdir arc cosinus 1/5 bölünsün 2k - 2 üstə gəl 2πn mənfi ilə yazırığımda. 2k - 2. Aha. Deməli, müsbət mənfiyə görə mən ayırdım x1 və x2-yə və e, mənə deyir ki, 0 pi parçasında bu tam çevrə üzərində deyək, 360 dərəcə tamamlanmasına qədər 20 dənə kök alınmalıdır. 20 kök alınırsa, e, köklər həm x1-dən, həm is x2-dən e, demək çıxdığı üçün 10 dənə x1-dən alınsa, 10 dənə də x2-dən alınsa, 20 dənə kök olar. Demək, e, bu bunu göstərir ki, x1-ə uyğun, x1-ə uyğun. Ə, tam çevrə üzərində 10 dənə nöqtə olmalıdır. Əgər biz çevrə üzərində 10 dənə nöqtə, vahid radiuslu çevrə üzərində 10 dənə nöqtə qeyd etmək istəyiriksə, ta ki x1-ə uyğun. Bu deməkdir ki, ə, 360 dərəcəni, yəni tam çevrəni bölməliyik nəyə? 10 nöqtə arasındakı görək neçə dərəcədən bir təkrarlanma olacaq. 36 dərəcədən bir. Bu o deməkdir ki, burada dövr 36-ya bərabərdir. Bəs bizə x1-də dövrü göstərən ə, demək ifadə hansıdır? 2π bölünsün 2k - 2. 2, 2. Orda n-i kənarlaşdırsa, 2π-nin 2k - 2-yə nisbəti demək ki, 36-ya bərabər olmalıdır. Ə, bu ə, həmçinin aaiti x2-yə. X2-də də belədir sadəcə olaraq. Orda da dövrü göstərən kəsr eyni olduğu üçün bizə də elə sadəcə Əsas odur ki, k-nın qiymətini tapaq, birindən istifadə etsək kifayətdir. Mən indi yazıram ki, 2p-nin 2k-2-yə nisbəti dedik ki, dövrü göstərir. 4də 36 dərəcə olmalıdı ki, 10 nöqtə qeyd eləyə bilək. P-nin əvəzinə 180 dərəcə yazaram. 36 ilə 180 ixtisar gedər 5. 2k-2 = 10, 2k = 12, k = 6 alıram. Demək ki, k-ya 6 qiymətini verməliyəm. 6 verəndə həm x1-dən, həm x2-dən 10 dənə kök alınacaq. Yekunda isə 0 2 pi, yəni vahid radiuslu tam çevrə üzərində a demək ümumilikdə 20 dənə kök olacaq. 16-nı yazdıq, keçək növbəti suala, 17. 17-də verilib ki tangens 5x çıxılsın 2-də 1 vurulsun sinus 4x - 1 = 0 tənliyinin 0 2 pi parçasında neçə həlli var? Ayırı-ayrılıqda həll etməli, hər bir vuruğu sıfıra çevirəcək. 1-ci növbədə başlayaq tangens 5x = 1-dən. Burdan bərabər 2-də birdən. birdən. Tangens 5x = 1/2. Burdan 5x = ark arktangens, arktangens, Ar Ar kide bir süde gel pi k, ikisi de tam açı, beşe bölüren, beşte bir arktangens, beşte bir arktangens, kide bir süde gel pi k, aha, bu bir hallemezdi. Sonra, geçtiğinde o birine. O birində də sinus 4x - 1 = 0 tənliyini həll edirik. Burada da yazmalıyıq, onda aşağıdan qeyd edirəm. Sinus 4x = 1-ə 4x = π/2 + 2πk. Hər tərəfi də bölməliyik 4-ə. x = π/8 + πk/2. Bu da növbəti həllimizdir. Sonra burada yaza bilərik p/8-i 22.5 üstə gəl. 90k rahat şəkildə tapmaq üçün birinci halı qalsın, na x1 deyib, buna x2. X2-ni tapaq, x1-ə qaydadıq. Burada k-ya qiymət verə bilərik 0. x = 22.5 olacaq. k-ya qiymət verəcəyik 1. x = olacaq 92 üstə 22.5 gəlirəm. Olur 100, demək 5 Do, sonra 2 9-ün üstə 1 9-ün üstə 2 11 112.5 k-ya 2 qiymətini verirəm x = 180.22.5 gəlirəm 202.5 sonra k-ya 3 qiymətini verirəm bu dəfədə e, demək 270.22.5 gəlirəm olur 292.5 Aha, demək bu köklərdir. Da, e, 4 verənmərəm 360 dərəcədən böyük olacaq. 4 dənə burdan kök tapmışıq. Bunu çevrə üzərində də biz göstərib deyə bilərdik. 4 kök burdan. 4 kök qeyd edək. 4 kökü var. Aha. Keçək indi birinciyə. Birincini anacaq çevrə üzərində qeyd edəcək. Əslində heç, e, qeyd etməyə ehtiyac yoxdur çevrə üzərində. Biz bunu və də təyin eləyə bilərik. Bu PK bölək 5k var. PK bölək 1. Dərəcəsi 180 dərəcədir. Yəni P-nin qiyməti 180-i də böləndə 5-ə olacaq 5/1 arctangens 1/2 ^ 36k. Və bu da o deməkdir ki, hər 36 dərəcədən 1 Burda alınan nöqtələr tam vahid de, radiuslu çəvrə üzərində, bütün çəvrə üzərində 36 dərəcədən bir alınan nöqtələr həmin bu x1-in həllərinin yerləşdiyi nöqtələrdir. Onu da biz e, belə eləyə bilərik, yəni neçə nöqtə yerləşdiyini tapmaq üçün tam çəvrə 360 dərəcəni 36-ya bölərik, 10 nöqtə alınacaq. Demək ki 10 dənə nəyi var, kökü var. 10 kök 1-dən çıxır. İkincidən də 4 dənə kökü var. Yekündə olacaq 10^4 = 10^4-ə. Keçək 18-ə. 18 dənə verilib, baxaq. 18-də variantı qeyd etdim, C variantıdır. Aha. 18-də verilib ki kosinus kvadrat kosinus kvadrat x - pi/12, x - pi/12 - kosinus kvadrat x üstü gel pi bölü 12 beraberdir 4'te 1'e. Burada kvadratlar fər fərqi tətbiq eləmək Birinci nöbede yazarak kosinus x çıxılsın pi bölü 12 çıxılsın çıxılsın kosinus x üstü gel pi bölü 12 vurulsun vurulsun kosinus x çıxılsın pi/12 + kosinus x + pi/12 = 1/4. Birinci mötərizənin daxilindən başlayaq. Fərqin hasilə çevrilməsi düsturunu tətbiq edək birinci üçün. 2 mənfi 2 sinus kosinusun çıkmasında sinusu Bu alfa ki, bu da beta olsa bir defa alfa çıka beta böyle Bir dəfə də alfa üstte gel beta böyle iki yazmalıyız. Onda olacak böyle x çıkılsın pi böley 12. Üstte gel yazıram x. Üstte gel pi böley 12 bölünsün 2. Vurulsun sinus Bir dəfə də topluyoruz. x çıkılsın pi böley 12. Üstte gel x ha, çıxırıq. Topladık şimdi çıxırıq. Çıxaq, -x çıxılsın çıxılsın p bölək 12 bölünsün 2 = 4 = yox bura aşağıdakını yazmalıyam bura davamından yazıram indi aşağıda yəni ikinci cəm üçün həmin qaydanı tətbiq etsək olmalıydı 2 kosinusun toplamasında ikis də kosinusdur kosinus Ə bir dəfə cəmləyək x çıxılsın p bölək 12 üstə gəl x üstə gəl p bölək 12 bölünsün 2 vurulsun kosinus x çıxılsın p bölək 12 çıxılsın x çıxılsın p bölək 12 bölünsün 2 bərabərdir indi 1/4 yaza bilərik. İndi biraz daha sadələşdirək. Demək, burda nə aldıq? Mənfi -4 qarşıda yazacam. Pi/12-lər islah olsa bu ikisində olacaq sinus 2x/2x 2x verir, kosinus 2x/2x 2x verir. Sonra vuraq. Burda da x-lər gedir. Qalır sinusda mənfini qabağa verərik. Mənfi sinus 12-də 12, 12-də 1-i 12, 12-də 1-i 12 toplasaq 12-də 2, 6-da 1, 2-yə böləndə yenə 12 pi olur. Yəni o pi bölə 12 olur məxrəcdə. Sonra vurulsun kosinus. Burada da mənfini atacaq çünki kosinus cüt funksiyadır. Pi bölə 12 alırıq yenə bərabər 1/4. Və e, 2 sinus pi bölə 12 kosinus pi bölə 12-yə 1 e, 2 qat arqmenti düsturu tətbiq olunur. Sinus x ilə də kosinus x-ə 1 Mənfi -4 vurulsun lap mənfini yazmıya. Burda çünki dedi axı, bir qabaqda mənfi var, dördün qabanda. Bir də sinus da var. O mənfilər getsin. E, yazaq 4 vurulsun sinus x cosinus x-in əvəzinə 1/2 sinus 2x vurulsun. Digərlərini də əvəzinə yazmaq olar. 1/2 sinus pi/12-ni 2-yə vuranda pi/6 bərabər 4-də 1-ə. Burdan da 4 1/2-1/2-nə gedəcək. Sinus 2x sinus 2x vurulsun pi/6 verir bizə 30 dərəcədə 30 dərəcədə alır 1/2, 1/4-də birnə də 1/2-ni ixtisar aparsaq, burada 1/2 qalacaq. Yəni 1/2-ə böldüm. Sinus 2x bərabərdir 1/2-ə. Buradan 2x bərabərdir -1 üstündə k pi/6 + pi k. Hər tərəfi də bölürəm 2-yə. x bərabər -1 üstündə k pi/12 + pi k / 2. Bağat cavabımıza cavabımız olacaq 18-ci sualda D variantı. 19-da 19-da verilib ki kosinus x vurulsun kotangens x/2 bərabərdir mənfi sinus x-ə. Tənliyi həll etməliyik. Yazmaq olar kosinus x vurulsun kotangens x/2-ni açaram. Kosinus x/2 bölünsün sinus x/2 bərabərdir lap burdan da üstəcə sinus x yazaq üstəcə sinus x bərabərdir 0-a sonra ortaq məxrəcə gətirərəm ortaq məxrəcə gətirsəm sinus x/2 kosinus x kosinus x/2 üstəcə sinus x sinus x/2 bərabərdir 0-a e, sonrasında da arada cəmdir kosinus alfa kosinus beta Aha. Demək, e, cəmdir. Cosinus alfa cosinus beta + sinus alfa sinus beta düsturunu tətbiq edəcək. İki bucağın cəm e, fərqinin kosinusunun açılışıdır. Yəni burada alınır cosinus x - x/2 / sinus x/2 = 0. X-dən x/2-ni çıxanda elə alırıq cosinus x/2 / sinus x/2 = 0 yazmaq olar kotangens kotangens x bölü 2 beraber 0 x bölü 2 beraber 0 alır 90 daha üstüde gel pi k her tarafı 2'ye vursaq x beraber pi gel 2 pi k pi gel 2 pi k cevabımız olacak b variantı 19'da 20'ye baxaq 20'de verilib ki Tangens 2x vurulsun. Bir üstüne gel kosinus 4x. Bərabər kosinus 50 derece tənliyinin 0-90 dərəcə aralığında yerleşen kökləri cəmini tapın. Tangens 2x açacağım. Sinus 2x bölünsün. Kosinus 2x vurulsun. 1 üstü əgər kosinus 4x'də də dərəcə azaltmaya görə bilirik ki, kosinus kvadrat 2x 1 üstü əgər kosinus 4x bölünsün 2'ə bərabərdir. Buradan da 1 üstü əgər kosinus 4x'in əvəzində 2 kosinus kvadrat 2 kosinus kvadrat 2x yazmaq olar. Bərabərdir kosinus 50 dərəcə. Kosinus 2x ilə burada için biri gedəcək. 2 sinus 2 sinus 2x kosinus 2x qalır. 2 sinus 2x kosinus 2x qalır. Bunda sinus nə yazmaq olar? 4x. Sinus 4x bərabər nə alırıq? kosinus 50. Hər ikisini eyni funksiyaya gətirmək istəyirəmsə kosinus 50-ni də çevirmə tətbiq edirəm. 90-dan çıxaram ki, adı dəyişsin. 90 - 40 yazaram 50-nin əvəzinə. Yazarım kosinus 90 - 40 adı dəyişəcək işarə müsbətli 1-ci rübdə düşür sinus 40-a bərabər. Deməli sinus 4x sinus 40-a bərabərdir. Burdan biz yaza bilərik 4x = -1 üstündə k -1 üstündə k. Lapəçi yazmayaq belə. Bizə elə birbaşa hansı aralıqdakı qiymətlər lazımdır? Bizə lazımdır. Amma yox, yazmaq lazımdır. Burda yazaq 4x = mənfi 1 üstündə k 40 üstəgəl 40 üstəgəl pi k yəni 180k aha 4-ə bölək x bərabər mənfi 1 üstündə k 10 üstəgəl 45k indi k-ya qiymətlər verəcək k-ya nə versək uyğun gələr birinci 0-dan başlayaram k-ya 0 qiymətini versəm x bərabər 10 alacam mənfi 1 üstü 0 1 eləyir ona vurdum 45 də 0-a vurdum 0 10 qaldı K-ya bir qiymətini versəm x=10, -10 + 45 alıram 35 dərəcə. Sonra K-ya 2 qiymətini versəm x= bərabər, 10 + 90 elə yerləşmir, 100 dərəcə alınır. Yəni bu iki qiymətdə qalırıq. Biri 10 olur, biri də 35 dərəcə olur. İndi həmin köklərin də nəyini tapmalıyıq? Cəmini istəyir. Cəmi də hesablayaq. 10^35 cavabımız olacaq. 45 variant olur. 20-ci sualda D variantı.